Hal-hazırda elə bir insanla danışmaq istəyirəm ki, Ayaz, o sən də onu tanıyırsan, mən də onu tanıyıram. Bütün gənclər onu tanıyır. Çünki gənclərin dostudur, sadə və çox mehriban bir nazirimiz var ki, o da Azad Rəhimovdur. Nə gözəl, bəli, Azad müəllimə can sağlığı arzulayırıq və işlərində də uğurlar. Bu yaxında elə Azad müəllimin keçən həftə doğum günü idi. Sən demə, doğum günü günündə biz çəkiliş etdik, amma bilmədi onun doğum günüdür. Qismətə bax, təsadüfə bax, bilmirəm, hər şey. Özü də demədi heç nə. Özü də bizə heç nə demədi. Ona görə də qərara gəldik ki, məsələ, bax, bu bazar bugün Azad Rəhimovla olan özəl bir müsahibəmizi izləyicilərimizə təqdim edir. Və həqiqətən də o qədər səmimi bir sadə insandır ki, o özü haqqında, ailəsi haqqında, xüsusilə balaca körpə nəvəsi haqqında elə gözəl məqamları dedi ki, dedi, hətta ümid edirəm ki, hətta düşünürəm ki, onun bizə dediyimiz, müsahibə əsnasında dediyi sözlər, o mehriban, çox gözəl bir səmimi söhbətdə olan məqamlar heç bir yerdə açılmayıb. Bəlkə bərabər izləyək? İzləyək, buyurun. Bizim gənc nazirimizi mehriban, sadə, eyni zamanda gənclərin dostu olan Azad Rəhimovlu olan özəl müsahibəmizi. Gənclərin və idmançıların dostu, Gənclər və İdman Naziri Azad Rəhimov. Cənab Nazir, ölkədə son illər keçirilən yarışlar və tədbirlər öz nəticəsini verdimi? İlk öncə sizə çox sağ ol demək istəyərdim ki, Avropa oyunları zamanı digər xarici mətbuat nə qədər bizi vurmaq istəyirdi. Xəzər TV ən öndə olan bir media kanalı idi, media televiziya kanalı idi ki, onlara vaxtı-vaxtında cavab verirdi və bütün onların, deyək ki, belə, heç nəyə belə arxalanmayan bir məsələlərə siz cavab veririz ilk öncə. Buna görə çox sağ olun. Çox düz cənab prezidentin tərəfindən quruluş siyasəti idi. Siz bir fikir verin. Azərbaycanda həm də mədəniyyət sahəsində böyük işlər aparılır. Birləşmiş Millətlər Təşkilatlarının platformaları Azərbaycanda start verilir. Həm multikulturalizm, həm alyans sivilizasiya forumları və s. Bu bir mənalı çox vacib idi və bu tədbirlər daim Azərbaycanda keçirilir və tarixi böyüdü. Sonra Avropa oyunları. Avropa oyunları Avropanın böyük bir auditoriyasını biz əhatə edə bildik. Avropa oyunlarından sonra Dünya Şahmat Olimpiyadası. Şahmatla maraqlanan təbəqə tam ayrıdır. Yəni ki, biz ayrı bir təbəqəni yenə də bizə əhatə eləyə bildik və yeni insanlar Azərbaycanı tanıdılar. Növbəti Formula 1. Bunun da tam ayrı auditoriyası. Yarım milyard ona seyredən tamaşaçıları var. Və ayrı bir təbəqədir hansı oyuna maraqlanır. İslam oyunları. Bütün İslam dövlətinə, İslam ölkələri, 57 İslam təşkilatının üzvləri var ölkələr. 54-ü Azərbaycanda oyunlarda iştirak etdi və bütün bu ölkələrdə Azərbaycanda yayım dağılındı, qəzetlərdə, jurnallarda da məqalələr çıxdı. Sonra da boks konvensiyası. Necə ki, bu düşünməli bir siyasət idi ki, peşəkar boksu maraqlandan, dünən sıra günləri Holyfield, Hopkins, Kostyadzu, Kliçkonu və digərlər dünya çempionları Azərbaycana gəlməsi bütün o böyük bir auditoriya, hansı ki peşəkar boksu izləyir, onların bütün ürəkləri Bakıda bu konvensiya döyüldü, ona görə ki izləyirdilər, baxırdılar. Və nəhayət, mən sadəcə bir nümunə gətirmək istəyərdim. Rio de Janeiro-da olimpiya oyunlarında biz 2 saat yarım sərhəd tərəfə getdik. Orada İguasu adlı bir yerdir. Bu, Paraqvay, Argentina və Braziliyanın sərhədində yerləşən bir şəhərdir. İnandırım sizi ki, orada da Azərbaycanı tanıyırlar. Mən orada Azərbaycan deyəndə ki, və bizi oteldə və harada biz gecənə qaldı, kimlə görüşdü, tanıyırdı. Mən gördüm ki, həqiqətən də cənab prezidentin siyasəti düz həyata keçirir və ilk öncə bizim qabağımıza qoyulan məqsəd Azərbaycanın dünyaya tanınması, dünya xəritəsində öz yerini tutulması, biz ona demək olar ki, nail olmuşuq. Gənclərin nazirinin məktəbdə komsomol katibi işlədiyi dönəmdə hədəfləri sırasında nazir postu var idimi? 245 nömrəli məktəbdən sonra Raykom komsomolun birinci katibi, Bakı Gənclər Təşkilatının komitəsinin sədri. Yəni ki, mən bu
bugünkü vəzifəyə həqiqətən də bu gənclərlə birgə bu işə gəlib çatmışam və ola bilsin ki, ona görə bu məndə olan təcrübəyə görə də bu çox vacib ölkə üçün çox mühüm işi mənə tapşırıblar. Amma gənə də deyirəm, inanmıram ki, 19 yaşlı bir gənc oturub fikirləşər ki, o hansısa nazir ola bilər, yaxud da dövlət məmuru ola bilər. Bəs idmançıların naziri özü idmanla məşğul olurmu? 8-ci sinifdə səhv eləmirəmsə, mənim dostumun atası handbol seksiyasında aparanda mən handboldan heç maraqlı deyildim. Amma o belə düşündü ki, bu idman növü fiquranı formalaşdıran güc idman növüdür və yaxşı olardı ki, həm də mənim dostum, hansı ki atası bizi apardı seksiyaya və biz başladıq handbolla məşğul olmağa və idman karyerasının nəticəsində mən bizim Azərbaycanın gənclərdə ibarət milli imanı üzvü də oldum. Yəni ki, hansı bir yol bu idmanda mən keçə bildim və sonra da maraq həqiqətən də yüksək oldu. Amma karate ilə də məşğul olmuşam. O da bir maraqlı idi paralel olaraq. Həm də institutda izgüçülüyü ilə də məşğul olmuşam, yarışlarda iştirak eləmişəm. Səmimliyi və sadəliyi ilə tanınan Güləruz nazirimizin üzünü kim güldürür? Ailədə mən ikimizik. Mən həyat yoldaşımla bir yerdəyik. Ona görə ki, mənim oğlum 30 yaşındadır. Amma yay mövsümündə biz bir yerdə, bağda qalanda, bir evdə qalanda sözsüz ki, mən eşidirəm ki, qapı açılır və mənim nəvəm, balaca 3 yaşlı nəvəm çıxır və gedir mənim otağım gedir. Mən birinci istəyirəm, çıxım ona baxım, gülüm, onu öpüm, sonra ondan sonra gün yaxşı alınır və gözəl işlər hamısı alınır. Oyan Azərbaycan komandası Gənclər və İdman nazirimizə gənclik enerjisi və idmançı sağlamlığı arzulayır.